Salam əziz dostlar. İmam Zeynulabdin əleyhissalam qarnımızın haqqı barəsində belə buyurur ki, bizim boynumuzda qarnımızın nə haqqı var? Və haqqu bətnik əllə təcəlhu vi'aən lil haram. Qarnının haqqı budur ki, onu haram üçün qab etməyəsən. Yəni haramları doldurmayasan mədəvə, haram yeməyəsən. Və la təzidə aləş-şəbə. Və doymaqdan da artıq yeməyəsən. Adamlar var, doyur, amma gözü doymur. Yiyirlər buraya qədər. Sonra da nəfəs ala bilmirlər, o qədər yeməyəsən. Doydun, dur, kəs yeməyi. Hətta bəzi tapşırıqlarda belə deyilib ki, doymamış dur ayağa. İndi deyək ki, doymamış dura bilmirəm. Heç olmasa doydundur. Belə, sağ olun.